Biz əgər qaydalara əməl etməsə və dinamika davam etsə, daha sərt tədbirlərlə üz-üzə qalacağıq. Bu isə bizim həyatımızın keyfiyyətini aşağı salır. Yeni Sabah.az xəbər verir ki, bu sözləri yerli telekanallara müsahibəsində Professor Adil Qeybulla deyib. Həkim qeyd edib ki, istənilən halda qərarlar epidemioloji vəziyyətə görə verilir. Epidemioloji vəziyyət pisləşməsi o deməkdir ki, mövcud stasiya infeksiyanın yayılmasını cilovlaya bilmir. Deməli, daha da sərtləşdirmə müəyyən məqamlarda təmasların azaldılmasına yönəlik digər qadağalar lazımdır. Ola bilsin ki, həmin istiqamətdə qərarlar verilsin. Bu stasiya imkan vermir ki, infeksiyanın yayılması cilovlansın. Bayram günlərində insanlara əsas tövsiyəmiz ondan ibarətdir ki, vətəndaş məsuliyyəti göstərsinlər. Azərbaycan Respublikası Fövqəladə Hallar Nazirliyi ilə Rusiya Federasiyası Mülki Müdafiə, Fövqəladə Hallar və Təbii Fəlakətlərin nəticələrinin aradan qaldırılması üzrə Nazirliyi arasında mövcud sıx əməkdaşlıq münasibətləri çərçivəsində Azərbaycanın işğaldan azad olunmuş ərazilərinin minalardan təmizlənməsi əməliyyatlarında iştirak etmiş bir qrup rusiyalı mütəxəssis Azərbaycan Respublikasının hərbi əməkdaşlıq sahəsində xidmətlərinə görə medalı və Fövqəladə Hallar Nazirliyinin əməkdaşlığına görə nişanı ilə təltif edilib. Fövqəladə Hallar Nazirliyindən verilən məlumata görə 23 mart 2021-ci il tarixində Azərbaycan Fövqəladə Hallar Nazirliyinin Qarabağ Regional Mərkəzində keçirilmiş təltif etmə mərasimində Fövqəladə Hallar Nazirliyinin xüsusi riski xilas etmə xidmətinin rəisinin birinci müavini General Mayor Məhərrəm Həsənov, Fövqəladə Hallar Nazirliyinin Qarabağ Regional Mərkəzinin rəisi Polkovnik Mirəli Feyziyev, Rusiya Federasiyası Fövqəladə Hallar Nazirliyinin mina axtaranlardan ibarət qrupunun rəhbəri Polkovnik Aleksey Zavitski və digər şəxslər iştirak ediblər. Mərasimdə çıxış edən xüsusi riski xilas etmənin rəisinin birinci müavini General Mayor Məhərrəm Həsənov, Azərbaycan Respublikasının Fövqəladə Hallar Nazirliyi ilə Rusiya Federasiyasının Fövqəladə Hallar Nazirliyi arasındakı səmərəli əməkdaşlıqdan söz açıb. Bu əməkdaşlıq çərçivəsində işğaldan azad olunmuş ərazilərimizin minalardan təmizlənməsi əməliyyatlarında rusiyalı pirotexniklərin iştirakını vurğulayıb. Rusiya Federasiyası Fövqəladə Hallar Nazirliyinin mina axtaranlardan ibarət qrupunun rəhbəri Polkovnik Aleksey Zavitski təltiflərə görə minnətdarlığını bildirib. Ermənistan baş nazirinin SO-30-la bağlı təhərləri siz alardınız, raketlər bizə qalardı, bəyanatı uşaqlıqdır. Publika.az xəbər verir ki, bunu Ermənistan baş qərargahının sabiq rəisi Movses Akopyan deyib. Bu deməkdir ki, ailənin hansısa üzvü uşaq üçün velosiped, digər isə detallarını almalıdır, deyə o bildirib. Akopyana görə, SO-30 təyyarələri 3 funksiyanı icra etməli idi, lakin Ermənistanda olan SO-30-larda bir funksiya çalışmayıb. Məhz o, bunun üçün SO-30-ların havaya qalxmadığını bildirib. Ümumiyyətlə, biz gərək aviasiyamızın istifadəsinə diqqət edirək. Ordumuzun aviasiyasına kifayət qədər böyük məqləb xərclənib. Təkcə bu təyyarələrin yanacağına bütün ordu üçün nəzərdə tutulandan daha çox pul gedib. Bizim aviasiya personalımızın əmək haqqı bütün 3-cü ordu korpusunun maaşından çoxdur. Bu pullar ordunun büdcəsindən kəsilərək aviasiyaya xərclənib. Bəs niyə o tətbiq edilməyib? Bizim personalımız haradadır? Təyyarələrimiz məhv edilib. Bununla bərabər o, İskəndərlərin Azərbaycana qarşı istifadə edildiyini deyib. İskəndərlərin tətbiqi faktdır. İskəndər partlamaya bilməzdi. Rəsmi Sofiya artıq casusovuna son qoymalıdır. Axar.az xəbər verir ki, bunu Rusiya Xarici İşlər Nazirliyinin sözcüsü Mariya Zaxarova Bolqarıstan hökumətinin Rus diplomatlarını ölkədən qovmasına münasibət bildirərkən deyib. O bildirib ki, diplomatik konvensiyaya uyğun olaraq Rusiya cavab haqqını gizli saxlayır. Bolqarıstan hökuməti son il yarımda 5-ci dəfə və yenə sübut təqdim etmədən bu cür addım atır. Sonuncu dəfə Bolqarıstan Baş Prokurorluğunun bir qrup əməkdaşının Rusiya üçün çalışdıqlarına dair İddialar irəli sürüldü. Rus diplomatlarının deportasiya edilməsi məlum reseptə uyğun olaraq əsaslandırıldı. Rəsmi Sofiyanı Bolqarıstanın milli mənfəətinə zərər verən casus ovuna son qoymağa çağırırıq. Qeyd edək ki, Bolqarıstan hökuməti iki rusiyalı diplomatı casus qalmaqalı səbəbindən ölkədən qovur. Vitali Balasanyan deyir ki, Ermənistandan Qarabağa çağırışçı gəlmir, lakin Ermənistan vətəndaşları Qarabağda könüllü kimi xidmət edə bilərlər. Bu açıqlama Azərbaycana 4 istiqamətdə hərəkət etmək imkanı verir. 1. Könüllülər həm Azərbaycan, həm də xarici ölkələrin qanunvericiliyində qanunsuz silahlı qruplaşmanın iştirakçısı sayılır. Fransanın Qarabağ müharibəsində iştirak edən erməni vətəndaşları ilə bağlı istintaqa başlaması bunun nümunəsidir.
Qarabağa könüllü kimi gələn Ermənistan vətəndaşlarının terrorçu olduğunu beynəlxalq müstəvidə əsaslandırmaq üçün argumentimiz güclənir. 2. Növbəti antiterror əməliyyatının zərurəti hüquqi əsas kazanır. 3. Bu açıqlamanı əsas götürərək Laçın dəhlizinə nəzarəti gücləndirə bilərik. 4. Rusiya-Türkiyə atəşkəsə birgə nəzarət mərkəzində Türkiyəli hərbçilərin mövcud imkanlarını genişləndirməyi tələb edə bilərik. Azərbaycanda koronavirusun 1333 yeni yoluxma faktı qeyd alınıb. Bu barədə Publika.az Nazirlər Kabineti yanında operativ qərargahdan bildirilib. Məlumata görə virusa yoluxmuş 269 nəfər müalicə olunaraq sağalıb, 18 nəfər vəfat edib. Ölkədə bugünə kimi ümumilikdə 248.307 nəfər koronavirusa yoluxub. Onlardan 233.356 nəfər müalicə olunaraq sağalıb, 3.384 nəfər dünyasına dəyişib. Hazırda aktiv xəstə sayı 11.567 nəfərdir. Martın 22-sində Ermənistanın müvəffəqiyyətsiz müdafiə nazirliyi 2 hərbi qulluqçunun Jermukun müdafiə mövqelərindən birində itkin düşdüyünü, qar fırtınası zamanı postlardan birinə gedərkən itdiklərini bildirib. Milli.az Kaliber.az'a istinadən bildirir ki, Müdafiə Şöbəsinin mətbuat xidməti tərəfindən həmin gün axşam saatlarında yayımlanan ikinci bildirişdə isə hər iki əskərin olduğu yerin müəyyənləşdirildiyi və onların azad edilməsi üçün intensiv iş aparıldığı bildirilir. Düzdür, onların vəziyyətləri barədə heç bir məlumat yoxdur, ancaq qurbanların sağ olduğu dəqiq bilinir. Bu xəbəri Ermənistan Müdafiə Nazirliyi Sputnik Ermənistan üçün sözbəsöz təsdiqləyib. İndi isə hadisədən bir gün sonra müqaviləli hərbçilərdən birinin xəstəxanaya aparıldığı və Agasio Vanisyanın həyatının xilas edilə bilmədiyi xəbərləri yayımlanıb. Həm də nazirlik rəsmilərinin qurbanların sağ olduğu və bu barədə dəqiq məlumatlı olduqları ilə bağlı xəbərlərlə Ermənistan cəmiyyətini sevindirməsindən 10 saat sonra. Nikol Paşinyan zənnimcə bugün Ermənistandakı bütün digər siyasi qüvvələrin fonunda ölkənin gələcək inkişaf yolu üçün ən real və mötədil proqram təqdim edir. Axar.az müsavat.com-a istinadla xəbər verir ki, bunu Rusiyalı hərbi ekspert Igor Karachenko deyib. Erməni cəmiyyəti parçalanıb və dərin psixoloji travmaya məruz qalıb. Paşinyan isə ən sadə və anlaşılan proqramı təklif edir. Hansı proqram ki, praktik məqamlara revanşdan imtinaya, Ermənistanın daxili inkişafına diqqət yetirməyə, Azərbaycanla nəqliyyat kommunikasiyalarını blokadadan çıxarmağa, bölgə ölkələri ilə əməkdaşlığı və ən əsası üçtərəfli bəyanatın tətbiqinə əsaslanır deyə o qeyd edib. Onun sözlərinə görə müasir dövlətin təməlində ilk növbədə iqtisadiyyat durması baxımından bu Ermənistan üçün yeganə doğru siyasətdir. Ermənistan iqtisadiyyatı düşdüyü kollapsdan çıxsa, o zaman o ikinci nəfəs qazanacaq və hamı üçün daha yaxşı olacaq. Bu baxımdan əlbəttə ki, Paşinyan həm erməni xalqı üçün, həm də bölgə ölkələri üçün yaxşı seçimdir. Bugün Paşinyan şübhəsiz situativ olaraq ortaya çıxan reallıqları ən adekvat şəkildə qavrayır və qəbul edir. Ən azından yaxın illər üçün o Ermənistan iqtisadiyyatını inkişaf etdirəcək və korrupsiyaya qarşı mübarizə aparacaq şəxsdir. Yerdə qalanlar isə qisas şüarları altında yenidən əllərini Ermənistanın dövlət cibinə atmaq istəyənlərdir. Bugün İrəvanda adekvat siyasətçilər azdır, amma nə qədər qəribə olsa da, Paşinyan məhz özünü adekvat aparan şəxsdir, sözsüz ki, məcburən aldığı hərbi məğlubiyyətlə Kremldən aldığı dərsə görə. Amma hazırda vəziyyəti kifayət qədər düzgün dərk edən də odur. Ekspert həmçinin İrəvan-Moskva ziddiyyətlərinə də toxunub və Qarabağda yeni müharibənin Rusiyaya lazım olmadığını diqqətə çəkib. Rusiyanın milli maraqları heç də Ermənistanın milli maraqları ilə eyniyyət təşkil eləmir və əksinə, Rusiyanın Qarabağda ikinci bir müharibəyə ehtiyacı yoxdur. Bu bütün səviyyələrdə deyilir. Həm Prezident Putin, həm də Müdafiə Naziri Şoygu, həm də digər Rusiya rəsmiləri Cənubi Qafqazda sabitliyə ehtiyac olduğunu açıq şəkildə bildiriblər. Bu səbəbdən yeni müharibəyə intiqam almağa çağıranlar Rusiyanın milli maraqları əleyhinə çıxırlar. Moskvanı Güney Qafqazda sülh maraqlandırır. Sonda Rusiyalı analitik erməni xalqına çağırış edib. Hər bir erməni özünə sual verməlidir. Niyə biz belə acınacaqlı vəziyyətdəyik? Bütün bunların günahkarı kimdir? Bu baxımdan Azərbaycanın dövlət kimi uğuru ermənilərin köhnə fikirlərini yenidən nəzərdən keçirməsi üçün əsas olmalıdır. Mənə elə gəlir ki, bugün bir çox ermənilər üçün Əliyevin ölkəyə rəhbərliyi nümunəsi bir xəyaldır ki, Ermənistana da öz sözlərinə cavabdeh olan belə güclü, iradəli və effektiv lider rəhbərliyi etsin. Bu xüsusda mən Ermənistana yalnız sabitlik, millətçi ideologiyanı rədd etməyi, erməni xalqına isə mümkün olduğu qədər inkişaf firavanlıq arzulayıram. Ermənistan özünün beynəlxalq səviyyədə tanınmış sərhədləri daxilində mövcud olaraq qalır. Heç kim ona hücum etməyə hazırlaşmır.
yaxınlaşmır. Elə isə diqqətinizi cəmləyin, ölkənizi bərpa edin. Özünüz, ölkəniz üzərində çalışın və xoşbəxt olun. Ermənistan istəsə özünə uğurlu gələcək qura bilər, nəinki qonşularına qarşı hansısa ərazi iddiası üzərində parazitlik edə.